Bilirsiniz, taksi qiymətləri bu günləri o həddə enib ki, hətta avtobus qiymətlərini az qala bərabərləşib. Yəni, bu belə olmalı deyil. Siz də bilirsiniz ki, bu taksidən istifadə etmək, necə ki, əvvəlki dönəmdə olduğu kimi, müəyyən imkanlara bağlı olan bir şeydir. Yəni, taksidən yararlanmaq olar, amma bunu gündəlik nəqliyyat vasitəsinə çevirmək və daimi nəqliyyat vasitəsinə çevirmək, yəni, biraz düzgün deyil. Yəni, bunun üçün müntəzəm sərnişin daşıma mövcuddur.